Hal-hazırda sülh danışıqları bildiyiniz kimi artıq bir müddətdir ki davam etməkdədir və bir ilə yaxın idi ki düzdür sülh danışıqları ilə bağlı bir sıra beynəlxalq dairələr nikbin çıxışlar edirdilər. Amma biz daha sonradan yay aylarında artıq vəziyyətin ciddi şəkildə gərginləşdiyinin şahidi olduq və nəticə itibarilə sentyabrın 19-20-sində Müasir Azərbaycan tarixinin yeni səhifəsi açılmış oldu. Bundan sonra məğlub olmuş və artıq Qarabağ məsələsinin keçmişdə qaldığı bir dönəmdə Ermənistan sülhə daha çox can atmalı idi və Ermənistan sülh müqaviləsinin imzalanması üçün və yaxud Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşdırılmasına dair müqavilənin imzalanması üçün əlindən gələni etməli idi. Lakin biz onu gördük ki, onu müşahidə etməkdəyik ki, yeni çalarlar qatmaq istəyir hər dəfə və sonuncu dəfə yanvarın 4-də Azərbaycanın təkliflərini Ermənistan bir daha cavab verib. Yəni biz iki tərəf arasında qarşılıqlı şəkildə artıq vasitəçilər olmadan sülh müqaviləsinin mətninin müzakirə edildiyinin şahidiyik, düzü görüşlər keçirilməsə də bu bir-birinə həmin o sənədləri göndərməklə baş tutmaqdadır. Amma bir çox məqamlar var ki, o məqamlar demək ətrafında fikir mübadiləsində ciddi şəkildə ziddiyyətlər var. Düzdür, əsas məsələ ilə bağlı artıq belə deyək də mətnin o hissəsi yekunlaşsa da və Ermənistan Azərbaycanın ərazisini rəqəmlərlə tanısa da bu bizim üçün kifayətdir. Çünki orada biz qarant istəyirik ki, Ermənistan gələcəkdə Azərbaycan torpaqları ilə bağlı ərazilərlə bağlı iddi etməsin. Bunun üçün nə lazımdır? Bunun üçün isə bu mənim şəxsi fikrimdir. Konstitusiya dəyişiklik Ermənistan tərəfindən, Ermənistan müstəqillik haqqında bəyannaməsinə dəyişiklik etməlidir. Ermənistan gerbinə dəyişiklik etməlidir. Əgər bir ölkənin gerbində Türkiyə və Azərbaycana ərazi iddiası hələ də davam etməkdədirsə, onların sülh müqaviləsinin bağlanması Ermənistandakı o ideoloji məqsədləri dəyişəcəkmi? İkinci məqam ondan ibarətdir ki, biz bilirik ki, hər il may ayında Ermənistan dövlət müstəqilliyini qeyd edir mayın sonunda və Ermənistanın dövlət müstəqilliyi 1918-ci ildə məhz Azərbaycanın İrəvana verdiyi İrəvan mərkəzi olmaqla Arvet Respublikası çərçivəsində olmuşdur. Amma 1991-ci ildə Ermənistan SSR-in tərkibindən çıxanda Azərbaycan əgər müstəqillik haqqında bəyannaməsində bəyan etdi ki, biz Xalq Cümhuriyyətinin belə deyək də varisiyik. Onlar Ərvət Respublikasının varisi olduğunu bildirmədilər. Amma əvəzində yenə də mayın sonunda qeyd edirlər öz bayramlarını müstəqillik günlərində. Bu necə olur? Yəni burada əsas məqam ondan ibarət olmalıdır ki, və biz də başa düşürük ki, həmin o varisinin olduğunu qeyd etsəydi 9000 kvadrat kilometr Ərvət Respublikasının əvəzisi var idi. Hal-hazırda isə 29000 kvadrat kilometrdən bir qədər çoxdur. Yəni bu və yaxud digər məsələlər var ki, öz həllini tapmalıdır ki, Azərbaycan və Ermənistan arasında sülh üçün real olaraq nəticələr olsun.